Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Bilgəh yolunda mükəmməl bir bağdır. Allah hər kəsin malına, mülkünə bərəkət versin inşallah. 13 sot torpaq sahəsinin üzərində inşa edilib. Sənəd çıxarışdır. Torpağın çıxarışı var. Qiymət 98 min manat. Həyətdə də bütün meyvə ağaclarına qədər var. Yəni bağ almaq istəyənlər üçün gözəl fürsətdir. İzləyicilərimizin əksəriyyəti yay vaxtı gəlirlər. Əslində elə payız vaxtı sərfərdir. Biz keçid edək inşallah. Həyət çəkilişini təqdim edək sizlərə. Sonra keçid edəcək evin içərisinə. 4 otaq, bir mətbəx, bir sanuzeldən ibarətdir. Evin görünüş hissəsini hələ ki sizə göstərək və təqdim edək ilk öncə həyət hissəsini. Bağ hissəsini sizlərə təqdim eləyək. Bax, bütün meyvə ağaclarına qədər var. Zeytunu var, narı var. İki dənə də onu da nəzərinizə çatdıraq. 2 dənə də əlavə su quyusu var. 13 sotun içərisindədir və evin arxasında da yeri var. İndi inşallah imkan olsa onu da sizlərə təqdim eləyək. Bax, bax, belə bir gördüyünüz kimi bağdır. Sadəcə olaraq belə deyək də, həm payız ayında, həm əslində ağaclara yay vaxtı qulluq olunur. Təqdim elə qardaşım, zəhmət olmasa. İzləyicilərimizi çox yormayaq. Keçid eləyək inşallah. O hissədən verərdin ki, bu panoramı təmiz, bütün izləyicilərimiz rahat bir şəkildə görsünlər. Və evin ön hissəsini ver. Yerdən də ən azından belə deyək də 6-7 daş kürsülüdür. Evin arxasında da yer var. Kim istəsə gələcəkdə artıra da bilər, ya istəsə qala da bilər. Bu da ən azından bizim borcumuzdur ki, sizlərə bunu təqdim edək və göstərək. Əlavə arxada bax su çəninə qədər qoyulub. Fikir verin. Orada sanuzel. Hə, orada da həyətdə də sanuzeli var. Və buradan da göstərək sizlərə. Bax, yerlər qoyub havalandırma üçün. Gəl qardaşım, zəhmət olmasa işlərini təqdim edək. Belə buradan da inşallah göstər. Badam ağacına qədər var. Bütün meyvə ağaclarına qədər var. İndi sahib. Belə deyək. Bax, bura giriş hissəsi. Bir dənə onun nəzərinizə çatdırarkən aboy vurulmuş. Aboy indi kimsəsiz zövqə görə vura bilər. Kombinin xəttlərinə qədər atılıb. Bağ yerişim daha gözəldir də. Mətbəx də böyükdür, otaqlar da normaldır. Bax, burada da bir otağımız var. Bunu da sizlərə təqdim edək. Qardaşım, təqdim et. İki otaq da buradadır. İndi bunu düzdür, birini sizə təqdim edə bilməyəcək. Çünki qapısı bağlı əşyaları var. Bax, buranı təqdim edə zəhmət olmasa. O divarda, divarda, bax, bu divarlar hardasa qıxdıq divarlardır, yəni. Qoşadaş divarlardır. Yəni qoşadaş tikili. Belə bax, oralar da fikir verin, qoşadaşdır. Buranı da təqdim etdik. Belə deyək də, 4 otaq, bir mətbəx. O mətbəx hissəsi buradır. Mətbəx hissəsi bura. Mətbəx də genişdir. Sanuzelini təqdim elə qardaşım, zəhmət olmasa. Gəl inşallah qabağa. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Bilgəh yolundadır. Belə Məşdağa Bilgəh yolundan da yol var. Məşdağın mərkəzindən də yol var bura. Və 13 sot torpaq sahəsinin üzərində inşa edilib. Yerdən ən azından 6-7 daş kürsülüdür. Və belə deyək də, 4 otaq bir mətbəxdən ibarətdir. Və 2 sanuzel sənəd çıxarışı, torpağın çıxarışı var. Qiymət 98 min manatdır. İnşallah reallıq olarsa endirim olar və səhifəmizi izlədiyi üçün Məşdağa Əmlak Əməkdaşlar və rəhbərliyi sizlərdən təşəkkürümüzü bildiririk.